Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Ordubad rayonunun TV kəndindən də görüntülərimiz. İyun ayının 28-də TV kəndində hava elə də yaxşı olmadı. Bir həftədə şiddətli istilər davam edir, hər gün də axşam sağa külək əsir. Bugünkü külək dozasını biraz artıq elədi. Tutları çırptı tökdü yerə. Səbiz ağaçların bir neçəsini qanadan qırdı. Həyətdə iki zəviz ağacımız var idi. Dolu gətmişdi birinin qanadların. Hər gün birini qırıb sala verir. Qorxuruq ki, düşər başımıza, bizi xəsarət eləyər. Axşam tərəfi saat 8. Məhliyə çıxdım, kimisə görüm, söhbət edeyim. Evdə çox darıxdım, işıqlar da bir ara sönmüşdü. Birinin cinni yoxdur. Görüntüdəki kolun meyvələri qoyun gözüdür. İspurnuya oxşuyor. Ancaq çox fərqlidir. Ellipsifari meyvələr var. Biraz da qızarandan sonra çox dadlı olur. Biraz dənəsi çoxdur. İçində nazik-nazik tük kimi dilə batan hissəciklər də var. Ancaq yetişəndə çox dadlı olur. İndi uşaqlar tanımırlar. Biz çal-çal yeyirdik. Kənd daxilində o qədər də yoxdur. Bəlkə deyirlər bizim məhəllədəki bir kişi oldu. Ancaq Şəfşəndə çox yerin bilirəm. Qoyun gözün yemək üçün kilometrlərlə yol gedirdik. Buradakı kolun meyvələri daha toxdur. Bir dənəsini yoxlayacağım, görüm ki, alanın dadı necədir. Yox, hala yetişməyinə çox var. Daxili belədir. İki dənələrlə doludur. Qoyun gözü kolu ilə eyni səfər dibində itburnular da var. Çox da tükan olmayan itburnulardır. Yığmaq asandır. İtburnun yetişməyinə hələ çox var. Payız da yetişir. Yeni meyvələri ilə yanaşı üstə köhnələr də var qaralıb. İtburnuya çox da yəli eləyən yoxdur. Hansı həyətdə ki, ərik var, dolu gətirib bu il. Özü də yaxşı limonla ərikdir, biraz vaxtı geçib. Külək tökü dibinə lavaşa kimi açılıb. Ərik də gələk, biraz kəl-kəl yığasan, kəl-kəl yeyəsən. Çox yetişdirsə, dadı da olmur. Ona görə əzib cəm eləyəsən. Sınavacın həyətindədir bu ağaçların hamısı. Kilas da yaxşı gətirib, başqa yeri ərik də var. Bu hələ naşamalıdır, tam yetişməyib. Bu ərikdən yemək olar. Bizim həyətdə bir ərik vardı, sentyabr ayının 20-sindən sonra yetişirdi. Bəlkə sortu oydu, biraz da yeri kölgə idi. Bazardan ərik sovuşandan sonra bir iki dəfə ilqar yığıb aparıb bazarda yaxşı qiymətə satmışdı.
Bugün küləyin əl işləridir. Darın dibinə su töküb. Biraz heyvanlar yığıb yeyib. Əvvəl ulaqlar yeyərdi tutun dibinə tutar. Hazırlaşırıq ki tutar zırpa. Hələ siftah eləməmişik. Söhbət bizdən gedir. Diblərin tərtəmiz yığmışıq. Yığmışdıq daha doğrusu. İndi daha təmiz deyil. Küçədə heç kimlə rastlaşmadım. Səfərin üstündən aşacağım öz həyətimizi. Qutusun dibində tut daha çoxdur. İndiyə qədər yığılmayıb. İndi belədir. Tut tökülür, tut ağzının dibində qalır. Əvvəllər bir gündə qoymazlar tut tökülsün. Ya vaxtı-vaxtında sırpılmalıydı, söküləndən sonra da səfərbər olunub ilk olaraq tutaq ağzının dibindəki meyvələr toplanmalıydı. Bu il çox quraqlı oldu. 45 gündən artıqdır yağış yağmır, bugün 1-2 damcı düşdü. Ona görə suyumuz da gəlmir, həyət bazamı da yaxşı suvara bilmirik. Bir sən topluyuruq bir həftə ərzində, ancaq ağaçların dibinə 50 litr, 100 litr buraxırıq ki, qurumasınlar. Qarğalar da bir yandan tut ağacının qanadlarına qonub, meyvələri tökürlər. Onlar üçün nə fərqi? Kefləri kök öldü, yetər. Çox da artıblar. Əsas da cəviz ağaclarının qanadlarına qonurlar. Səhər-səhər. Hələ hava işıqlanmamış, başlayırlar qarıldamağa. Gedin sabun gətirin bizə. Qarğalar sabunu çox istəyir. Əgər bir yerdə əl yuyub sabunu buraxdınsa, mütləq oğurub aparacaqlar. Onların da bir işə yararı olur. Babam söhbət edirdi ki, kəpşənə getdin, əli boş qayıtma. Qaydanda bir balaca daş parçası da olsa, gətir at həyətə. Nağıl edirdi ki, bir gün yenə fərəsatlı kişilərdən biri gedir kəfşənə, əlinə bir şey geçmir, gələndə yolda ölü bir ilan tapır. Gətirir atır həyətdə, çırpı sayasının üstünə. Havada olsan bir qarğa da ilanı görür, yenir ilanın yanına. Ağzında da sabun varmış, bir qəlb sabunu buraxıb ilanı götürüb gedir. Yəqin ki, təmsildir. Ancaq real həyatda da çox rastlaşma olur onunla. Həyatdəki tutlarımız o qədər də dolu gətirməyib, gətirənlər də balacadır. Tox deyirlər. Meyvəsi iki belə olmalıdır. Bəziləri üstündə saralı bunlar daha da cırdı. Paris ilə Mars da havadan məmnundular. Bir gündə olsun çoruq çəkdirməmişik. Yemləri vaxtı-vaxtında sərin yerə bağlamışıq. Biraz həyəti qazıb tökürlər. Tirləri də tökülür. Biraz quyruq hissəsində qalır, biraz da boyun hissəsində. O tüklər də tökülsün, bir dərdə çay aparaq, çimdirək, şümşak kim olacaq. Özünün orijinal tükləri
Daha hayvan rahildi. Səhvəz ağzımızın kanadı budur. Biri o cündən qırılıb. Bir başqası yuxarıdadır. Yuxarıdakı kanat daha böyükdür. Cəsarət eləyib kanadın altına gələ bilmirik. Külək kəsdi, bəlkə də orada bir müddət sabit qalacaq, ancaq yenə də təhlükəlidir. Gecənin bir anında bir də gördün. Şaraq deyə bir səs gəldi, onda biləcək ki, cəviz qırılıb.